Salam Adalet TV izleyiciler ve Adalet tələbələri. Mən Mühasibat Şotu Audit Kafedrasının əməkdaşı Qəmbərova Sadə. Bugün sizə bəhs edəcəyim mövzu məsələlərin fəaliyyəti və mühasibatlıq haqqında ilkin anlayışla bağlı olacaqdır. Mövzu mühakimə edir məsələnin mahiyyətini və formalarını, maliyyə şotu və idarə etmə şotu, mali hesabatların istifadəçiləri, mali şotu hesabatların elementləri və ikili qeydiyyat, tənzimləyici mexanizmlər, mühasibat şotuna dair konsepsiya və keyfiyyət göstəricilər və son olaraq mühasibat şotu sisteminin əsas məlumat mənbələri olan ilkin uçot sənədlərlə bağlı olacaqdır. Deməli, bugün təsərrüfat fəaliyyətini həyata keçirdiyi bir çox təşkilatlarda, qurumlarda və hətta xüsusilə kommersiya müəssisələrində mühasibat uçotu aparılır. Bəs kommersiya müəssisələri, yəni müəssisənin mahiyyəti nədir? Deməli, deyir ki, əsas məqsədi mənfəət əldə etmək olan və dövlət qanunverici çərçivəsində hər hansı bir fəaliyyətlə məşğul olan təsərrüfat subyektinə nə deyilir? Müəssisə deyilir. Deməli, burada əsas 3 istiqamətdə bir fikir veririk. Əsas məqsədi mənfəət əldə etmək olmalıdır, hər hansı bir təsərrüfat fəaliyyətinlə məşğul olmalıdır və son olaraq həmin bu fəaliyyət dövlət qanunverici çərçivəsində olmalıdır. Misal üçün, biz deyək ki, banka depozit qoyub gəlir əldə edən bir şəxs faizdən müəssisə deyə bilmərik. Niyə? Çünki ola bilər, bəli, gəlir əldə edir və dövlət qanunverici çərçivəsindədir, məqsədi mənfəət əldə etməkdir. Lakin bu, hər hansı bir təsərrüfat fəaliyyətlə məşğul deyil. Biz burada təsərrüfat fəaliyyəti dedikdə, ictimai tələbatın ödənməsi nəzərdə tuturuq. Ola bilər, ictimai tələbatı ödəyir və ola bilər ki, məqsəd də mənfəət əldə etməkdir. Amma burada dövlət qanunverici çərçivəsində həyata keçirilmirsə, yəni biz buna müəssisə kimi baxa bilmərik. Və müəssisələr hansı təşkilat hüquqi formaları var? Burada təşkilat hüquqi forma dedikdə, yəni hüquqi statusu nəzərdə tutulur. Bunlar 3 qrupa bölünür. Fərdi sahibkarlıq, orta şərikli müəssisələr, korporasiyalar, yəni və ya MM-lər, məhdud məsuliyyətli müəssisələr deyə bilərik. Baxaq fərdi müəssisələrə. Deyək ki, bir şəxs tərəfindən yaradılır və həmin şəxs tərəfindən idarə edilən sahibkarlıq fəaliyyətinə fərdi sahibkarlıq deyir. Bunların xüsusiyyətlərinə baxaq. Məsələn, üstünlüklər. Mənfəət bölüşdürülmür. Niyə? Çünki məsələn sadəcə bir sahibi var. Bütün mənfəət, bütün hüquq həmin şəxsə mənsubdur. Bununla belə heç bir məsələ, heç bir narazılıq, mübahisə halları yoxdur. Niyə? Çünki bütün hüquq və qanun vermə həmin sahibin üzərindədir. Yəni həmin sahib həyata keçirilir bir sahib olduğu üçün. Sonra bu məsələlərdə sadə mühasibat çox prosedurları aparılır. Niyə? Çünki həmin məsələlərdən maliyyə hesabatları tələb olunmur. Sadəcə ümumi fəaliyyətini sadə uçot prosedurlarından, yəni ilkin sənədlərlə rəsmiləşdirilir. Və bu nəticədə nə olur? Az sayda rəsmi formallığın tələb olunması deməkdir. Sonra var, fərdi sahibkarın əlbəttə çatışmazlıqlar da var. İlk öncə burada bir dedik ki, bir şəxs də tərəfinə idarə olur və bir şəxs idarə olunduğu üçün bütün məsuliyyət həmin şəxsin üzərinə düşür. Bu da özündə bir çox riskləri daşıyır ki, hansı ki, məsələn, müəyyən bir risk alanda bütün hər bir məsuliyyət o bir şəxs tərəfindən həll olunmalıdır. Bundan başqa ən böyük çatışmazlıqlarından biri qeyri-məhdud məsuliyyətə malik olmasıdır. Burada qeyri-məhdud məsuliyyət dedikdə, yəni daha geniş məsuliyyətə əhatə edir. Misal üçün, tutaq ki, həmin məsələ, fərdi məsələ iflas halındadır. Biz bilirik ki, iflas halında olan hər hansı bir məsələ borclar olur və bu borcları ödəməlidir. Bəs bu borcları ödəmək üçün nə etməlidir? Hətta müəssisəni də itirə bilər, hətta şəxsi əmlakını da, xüsusi əmlaklarını da itirə bilər. Çünki niyə? Çünki fərdi məsələlər geniş məsuliyyətə malikdir. Yəni, fəaliyyətinə öz adları ilə cavab deyilir. Yəni, bu da fərdi məsələnin ən böyük çatışmazlıqların biridir. Və burada buna görə də aşağı inkişaf dərəcəsi görünür. Həm sahiblərin bir olduğu və burada qabiliyyətlərin bölüşdürülməsi və ya peşəkarlıq az olduğu üçündür. Həm də ki, qeyri-məhdud məsuliyyətin olması daha aşağı inkişaf dərəcəsi özündə aparır, gətirir. Sonra var ortaqlıq. Ortaqlıq deyir ki, iki və daha çox şəxs tərəfindən həyata keçirilir, həmin şəxslər tərəfindən idarə olunan müəssisələrdir. Bu müəssisələr özündə komendant və ya tam ortaqlığa bölünür. Tam ortaqlıq nədir? Tam ortaqlıqda sahibkarlar, yəni hansı ki, ikidən çox sahibkarlar dedik, bunlar bütün məsuliyyətə, hətta mənfəəti tam olaraq bərabər şəkildə bölüşdürürlər. Lakin komendant ortaqlıqda isə bunlar fərqlidir. Komendant ortaqlıqlarda bir
bir sahib daha çox məsuliyyətə, mənfəətə malik olduğu halda digər yəni sahiblər sadəcə qoyduqları pul qədər hüquqa və mənfəətə malik olurlar. Bunların xüsusiyyətlərinə baxaq, üstünlükləri, kommersiya riskləri bölüşdürülür. Bu üstünlük dünyə. Burada artıq bir neçə sahib var. Hər hansı bir risk halında bu sahiblər bərabər şəkildə həmin risk halından çıxmağa çalışacaqlar. Bacarıqlar və təcrübələr. Burada çünki artıq ola bilər ki, bir neçə şəxs var və hər bir şəxs öz fəaliyyətində bacarıqlı olduğu sahələrdə fəaliyyət göstərir. Bu da məsələn peşəkarlığını artırır. Sonra bu da biznesini yəni inkişaf etdirir. Daha böyük həcmdə investisiya imkanları niyə? Artıq bir neçə şəxsdən, sahibdən və onların investisiyalarından söhbət edirik və daha az rəsmi formallıq. Bu da fərdi müəssisələrdən eyni xüsusiyyətidir ki, burada da maliyyə hesabatları tələb olunmur. Sadəcə yenə ilkin sənədlərdən fəaliyyətini rəsmiləşdirir. Sonra çatışmazlıqları, mənfəət bölüşdürülür, çünki artıq bir neçə sahib var. Müəyyən narazılıqlar və mübahisə halları baş verir. Bu nə vaxt olur? Bu, ola bilər ki, hər hansı bir problem olur və bu problem həlli üçün müxtəlif sahiblər, müxtəlif fikirlərdə olur. Bu da nəticədə böyük mübahisələrə səbəb olur. Yenə bunu çatışmazlıqdır ortaqlığın. Sonra ortaqlıqlar qeyri-məhdud məsuliyyətə malikdir. Eyni ilə fərdi müəssisədə olduğu kimi. Buradakı bütün sahiblər bütün məsuliyyətə öz adları ilə cavabdehdir. Hətta yəni öz şəxsi maşınını, evini itirmə ehtimalı çox böyükdür. Yəni ola bilər ki, düşünə bilər komendant ortaqlıqlarda bu ola bilməz, amma komendant ortaqlıqlarda bilə bir ən azı bir şəxs öz adı ilə, yəni fəaliyyət göstərdiyi üçün yenə o qeyri-məhdud məsuliyyətə, yəni daha geniş məsuliyyəti əhatə edir. Sonra gəldik məhdud məsuliyyətli müəssisələr, yəni korporasiyalar. Korporasiyalar hər bir ölkənin qanunvericiliyinə uyğun olaraq qeydiyyatdan keçən müəssisələrdir ki, bu müəssisələr şəxsi, deməli, hüquqi şəxs statusu daşıyır və məhdud məsuliyyətli müəssisələrdə artıq biz idarə etməklə sahibkarlığı bir-birindən ayırırıq. Niyə? Çünki bunu ayrı-ayrı şəxslər həyata keçirir. Misal üçün, biz deyə bilərik ki, burada ilk öncə səhmlər, hər bir investor müəssisənin səhmləri olur. Yəni korporasiyalarda investorlara satılır. İnvestorlar həmin qoyduğu investisiya ilə müəssisənin sahibi olur. İnvestisiyanın sahibi olduğu üçün olduqdan sonra həmin müəssisələr həmin sahiblər deməli direktor şurası yaradı və bu şurada direktorlar təyin edilir və direktorlar da müəssisəni idarə edən peşəkar idarəçilər, yəni menecerlər təyin edilir. Artıq deməli müəssisəni idarə etməsi daha peşəkar, daha ixtisasına sahib şəxslər həyata keçirir. Və bu da bununla belə bu müəssisənin ən üstünlüklərindən biri məhdud məsuliyyətə malikdir, yəni daha kiçik məsuliyyətə malikdir. Bu fərdi və şəxsi müəssisələrdən ayırt edən ən böyük xüsusiyyətidir. Yəni bu müəssisələrdə sahibləri qoyduqları pul qədər hüquqa malikdir, məsuliyyətə malikdirlər və eyni ilə hüquqa da malikdirlər. Bu məhdud məsuliyyətli müəssisə özündə 3 qrupa görür. Gördüyünüz kimi MMC-lər, səhmdar cəmiyyətlər və əlavə məsuliyyətli cəmiyyətlər. Məhdud məsuliyyətli cəmiyyətlər bir və bir neçə şəxs tərəfindən yaradıla bilər. Amma səhmdar cəmiyyətlərdə bu cəmiyyətlər minlərlə səhmləri olan müəssisələrdən söhbət gedir. Hansı ki, onlar açıq və qapalı tipli səhmdar cəmiyyətlərə bölünür. Açıq tipli səhmdar cəmiyyətlərdə söhbət necə olur? Yəni, səhmlər fond birjalarında açıq şəkildə alınıb satılan müəssisələrdir. Yəni, hətta alan şəxs öz səhmini başqa şəxsə ötürə edə bilir. Qapalı tipli cəmiyyətdə isə, bəli, burada da çox geniş, minlərlə, yüzlərlə səhmləri olan müəssisələrdən söhbət gedir. Lakin qapalı tipli səhmdar cəmiyyətlərinin səhmləri sadəcə sahiblərinin icazəsi ilə satılır ki, hansı ki o sahiblər daha böyük səhmlərə malik və hüquqa malikdir müəssisədə. Bir də var əlavə məsuliyyətli cəmiyyətlər bu şərikli müəssisələrin bir oxşarı qrup, alt qrupudur deyə bilərik. Niyə? Çünki
Gördüyümüz kimi məhdud məsuliyyət və səhmdar cəmiyyətlərdə məsuliyyət daha azdır. Az məsuliyyət verir. Amma əlavə məsuliyyətli cəmiyyətlərdə əlavə məsuliyyət verir. Kimə? Kredit, hansı ki kredit verən təşkilatlara. Niyə? Çünki kredit verən təşkilatların səhmdar cəmiyyətləri, yəni banklardan söhbət gedir. Səhmdar cəmiyyətləri yəni kapital verməkdə üstünlük vermirlər. Niyə? Çünki bilirlər ki onlar əgər onlar səhmdar cəmiyyətlərdə iflas halı baş verərsə, yəni əlavə ümumiyyətlə, MM-lərdə iflas halı baş verərsə, bu zaman bilirlər ki, o kreditlər geri qayıtmayacaq. Amma əlavə məsuliyyətli cəmiyyətlər əlavə məsuliyyət tanıyır ki, həmin müəssisələr, yəni əlavə kapital cəlb edə bilsinlər. Bütün bu dediyimiz xüsusiyyətlərə ayrı-ayrıqda üstünlüklər və çatışmazlıqlarına baxaq. Deməli, üstünlüklər daha böyük həcmdə kapitala sahibdir. Niyə? Çünki burada onlarla, yüzlərlə, hətta minlərlə sahiblərdən söhbət gedir və onların investisiyalarından. Yaxşı idarə etmək niyə? Artıq məsələni bilən peşəkar şəxs idarə edir, yəni menecerlər, direktorlar. Məhdud məsuliyyətə malikdir, bu da onun üstünlükləridir, yəni sahibləri tərəfindən. Çünki sahiblər bilir ki, öz əmlaklarını, şəxsi mal varlıqlarını itirməyəcəklər. Səhmlərin ötürülməsi, səhmlər açıq səhmdar cəmiyyətlərə aiddir ki, dedi ki, ötürülə bilər. Çünki bu da üstünlüklərdən biridir səhmdarlar tərəfindən baxdıqda. Çatışmazlıqları, daha çox rəsmi məhdudiyyət var. Burada artıq biz deyirik ki, maliyyə uçurtunun, yəni maliyyə hesabatları tələb olunur həmin MM-lərdən, yəni məhdud məsuliyyətli cəmiyyətlərdən, fərdi və şərikli müəssisələrdən fərqli olaraq. Və bu da özündə bir çox rəsmi məhdudiyyətləri gətirib çıxarır. İkili vergi. İkili vergi nədir? Deməli, hər bir müəssisə fəaliyyətinə görə mənfəət vergisi verir və bu mənfəət vergisindən sonra qalan bilirik ki, mənfəət müəssisənin olur. Amma müəssisə üzr istəyirəm, olur, sahiblərin olur. Və bu sahiblər də bilirlər ki, sahiblərə dividend qalır və bu dividendi də əldə etdikdən sonra dividend vergisi verməlidirlər ki, bu da özündə ikili vergini daşıyır. Yəni, ikili vergi deməkdir. Sonra fırıldaqçılıq. Fırıldaqçılıq hansı halda özünü göstərir? Biz dedik ki, direktorlar və idarə etmə və sahiblər başqa-başqa şəxslərdir. Və idarə etməni həyata keçirən şəxslər əlbəttə ki, bilir ki, əmək haqqı alırlar. Və əmək haqqı alan şəxslər maraqlıdır, əlavə gəlir əldə etmək. Bu da nə baş verir? Müəssisədə müəyyən fırıldaqçılıq halları baş verə bilir. Sonra... Deməli, artıq bizə məlumdur ki, istər səhmdar cəmiyyətlər olsun, istərsə də fərdi şərikli müəssisələr olsun, bütün bu müəssisələrdə müasibat uçotu ilkin olsa da, maliyyə hesabatlarının hazırlanması mərhələsində uzun bir prosedur olsa da, müasibat uçotu aparılır. Bəs müasibat uçotu nədir? Deyir ki, müasibat uçotu təsərrüfat fəaliyyətinin başdan-başa fasiləsiz olaraq qeydə alınması prosesidir. Bəs niyə qeydə alır? Ona görə ki, maliyyə və idarə etmə qərarlarının qəbul edilməsi üçün informasiyaların toplanması məqsədi ilə. Deməli, burada artıq məlumdur ki, mühasibat uçudu özü iki böyük sahəyə bölünür. Bunlar maliyyə və idarə etmə sahələrdir. Və bu sahələrin hər biri özünə məxsus informasiyalar toplanır, işlənir və lazım istifadəçilərə ötürülür. Gəlin, indi baxaq maliyyə və idarə etmənin fərqli-fərqli xüsusiyyətinə. Ondan əvvəl mən qeyd edim ki, bugün dünyada əgər peşəkar formada mühasibat uçudu xidməti ilə məşğul olmaq istəyən şəxs, dünyada çox məşğul tanınan, ən çox tanınan ACCA asosiasiyası tərəfindən keçirilən deməli sertifikatlaşdırılmış imtahanlar var. Bu imtahanlar F2 kimi tanınan Management Accounting idarə etmə uçotu üzrə imtahan həyata keçir və sertifikatlar verir. F3 kimi tanınan Financial Accounting maliyyə uçotu və maliyyə uçotunun son mərhələsi olan F7 Financial Reporting maliyyə hesabatları üzrə deməli, maliyyə hesabatları üzrə sertifikatlar, yəni imtahanlar keçir və sertifikatlar tərtib olunur və bundan sonra istənilən ölkədə peşəkar formada maliyyə və istərsə də digər idarə etmə uçotu üzrə peşəkar formada fəaliyyət göstərə bilərlər. Baxaq maliyyə və idarə etmə uçotuna. Deməli, mühasibat uçotunun iki qrup istifadəçilər var. Var kənar istifadəçilər var, daxili istifadəçilər var. Daxili istifadəçilər idarə etmə uçotunu istifadə edən şəxslərdir. Bunlar kimlərdir? Direktorlar, menecerlər. Niyə? Müəssisəni idarə etmək üçün. Müəssisəni idarə etmək üçün idarə etmə uçotuna hansı informasiyalar əldə edirlər? Hansı ki, burada var ümumi istehsal xərcləri, maya dəyəri,
gəlirləri, xərclərini müəyyən edirlər. Bundan başqa bu məlumatlar əsasında bunlar gələcək strateji planlamalar, ümumi məhsulların optimallaşdırması və s. kimi planlar hazırlayıb gələcək yönümlü fəaliyyətini proqnozlaşdırırlar. Amma maliyyə uçotunun istifadəçiləri kənar istifadəçilərdir. Eyni ilə idarə etmə uçotu artıq məlumdur ki, daxil istifadəçilər, daxil idarə etməlidir. Və daxil idarə etmə olduğu üçün hər bir şəxs istənilən formada öz müəssisəsini idarə edə bilər. Ona görə də bu idarə etmə uçotunda heç bir tənzimlənmə mexanizmi, yəni hər hansı bir standartlara, qanunlara əsaslanmır. Tamamilə sərbəst haldadır. Lakin maliyyə uçotu göründüyü kimi milli standartlara və qanunlara əsaslanır. Bundan başqa maliyyə uçotuna ikili sistem olduğu halda idarə etmə uçotunda demək olar ki, istənilən mümkün sistem mümkündür. Yəni yenə sərbəst haldadır. Sonra idarə etmə uçotunda müəssisənin istənilən bölməsini, istənilən hissəsinin idarə etmə uçotu aparıla bilər, istənilənə aparılmaya bilər. Bu sərbəstdir dediyimiz kimi. Amma maliyyə uçotu bütövlükdə müəssisəni əhatə edir. Sonra idarə etmə uçotu konkret dövr olmadığı halda maliyyə hesabatları illik hazırlanır və son olaraq dediyim kimi idarə etmə uçotu subyektivdir. Yəni proqnoza əsaslanır. Lakin maliyyə uçotu obyektivdir. Keçmişə əsaslanan məlumatlar əsasında yəni məlumatlar sistemləşdirir və kənar istifadəçilərə yönəldilir. Burada kənar istifadəçilər dedikdə kimi nəzərdə tuturuq? Bunlar burada göstərilib. Maliyyə hesabatının istifadəçiləri, yəni kənar istifadəçilər var. Müəssisənin sahibləri, səhmdarlar və potensial investorlar. Bunlar müəssisənin sahibi, səhmdarlar hazırda müəssisənin sahibi olan şəxslər, potensial investorlar isə müəssisənin gələcəkdə müəssisəyə sahibi olmaqda maraqlı olan şəxslərdir. Bunlar müasibat uçotu məlumatlardan nə kimi informasiyalar əldə edilir, bunlar maraqlı olur. Qoyduqları kapital nə üçün, nə istiqamətdə istifadə olunur? Bundan başqa kapitalın gəlirliyi nə qədərdir? Ümumilikdə müəssisə nə qədər gəlir əldə edir və xərclərin ödəmə qabiliyyətliyi necədir? Bütün bu məlumatları maliyyə uçotuna, yəni maliyyə hesabatlarına əldə edirlər. Sonra maliyyə vəsaiti ilə təmin edən qurumlar kimlərdir? Bank təşkilatları, banklar, digər kredit və kredit olmayan təşkilatlardır. Bunlar müəssisələrə nə verir? Yəni, kredit verir. Bəs onlara nə maraqlıdır? Maraqlıdır ki, verdikləri kredit nə qədər müddətdə ödəniləcək və ümumilikdə baxırlar ki, maliyyə hesabatlarına baxırlar ki, müəssisə ümumilikdə kreditor borcu nə qədərdir? Yəni, həmin kreditor borcuları içərisində həmin verdiyi kredit hansı hissəsini təşkil edir? Müəssisənin gəlirliyi, ümumi fəaliyyətinin imkanı olacaq mı ki, həmin kreditlər ödəniləcək? Yəni, bunlar maliyyə hesabatlarını əldə edirlər. Sonra ticarət əlaqəli olan tərəflaşdır. Kim müəssisəyə mal və əmtə ilə digər məhsullarla təmin edir? Həmin şəxslərə maraqlıdır ki, həmin şəxs aldığı məhsulun dəyəri ödəniləcək mi? Yəni, o, ümumilikdə müəssisənin fəaliyyətinə, maliyyə vəziyyətinə baxaraq bunu müəyyən edir. Gəldik işçilərə. Deməli, işçilər də kənar istifadəçilər olmaqla maliyyə hesabatının əsas istifadəçiləridir. Niyə? Çünki bilir ki, işçilərin əsas gəlir mənbəyi əmək haqqıdır. Bununla belə, işçilərə maraqlıdır ki, işlədiyi müəssisə onun öz fəaliyyətində nə kimi yeniliklər yarada bilər, onun bacarıqlarını, peşəkarlığını müəssisə artıra biləcəkmi və bunu maliyyə vəziyyətinə baxır və bununla da öz fəaliyyətini, gələcək fəaliyyətini müəyyənləşdirə bilərlər. Sonra dövlət orqanları, bunlar kimlərdir? Buna dövlət orqanı, statistika orqanları. Bunlara maraqlıdır ki, hər bir ölkədə fəaliyyət göstərən müəssisə ümumilikdə ölkənin ümumi daxili məhsuluna nə qədər qatqı sağlayır. Bununla eyni ilə maliyyə hesabatı baxır və bu rəqəmləri əldə edirlər. Sonra maliyyə analitikləri, biricə brokerləri və maliyyə müxbirləri bunlar potensial investorlara xidmət göstərən şəxslərdir. Məqsəd nədir? Məqsəd maliyyə hesabatlarını təhlil edir, analiz edir və nəticələri potensial investorlara təqdim edirlər ki, onlar da müəssisə haqqında fikrə sahib olsunlar. Son olaraq vergi orqanları. Vergi orqanlarda əgər bir müəssisə mənfəət vergisi ödəyirsə, bunun mənfəətini müəyyən edir və bunu nə qədər vergi ödəməlidir, onu müəyyənləşdirir. Əgər əlavə dəyər vergisi ödəyirsə, bunun ümumi istehsalına, satışına baxır və müəssisənin əlavə dəyərini müəyyən edir.
Deməli, bizə artıq məlumdur ki, maliyyə istifadə biz maliyyə hesabatlarını kimə təqdim edirik? Kənar istifadəçilərə. Ona görə məlumatlar, deməli, ona görə müasibat uçotunun məlumatların hazırlanmasının son prosesi, yəni son prosesi maliyyə hesabatlarının hazırlanmasıdır. Yəni son proses maliyyə hesabatlarının hazırlanması. Maliyyə hesabatları isə özündə 5 qrupa bölünür. Bunlar hansılardır və bunlar ümumilikdə içərisində hansı məlumatlar özündə əks etdirir. Maliyyə vəziyyəti haqqında hesabatda, yəni balans hesabatda deyilir. Burada biz müəssisənin ümumilikdə xalis gəliri nə qədərdir? Bunu müəyyən edə bilirik. Bundan başqa aktivlər və öz öhdəliklərin hərəkətini, sonra mənfəət və zərər haqqında hesabatı ümumilikdə müəssisənin fəaliyyətinə əldə etdiyi mənfəəti və onun və ya ola bilər ki, zərər də nəticələnə bilər. Onu müəyyən edirik. Sonra kapitalda dəyişiklik haqqında hesabat. Bu müəssisənin və müəssisənin sahibləri arasındakı qarşılıqlı əlaqələr göstərən hesabatdır ki, bu hesabat nəticəsində biz müəssisəyə ilkin olaraq sahiblər tərəfindən nə qədər kapital yerləşdirib və bu kapitalların idarə olunması, daxil olması və xaric olmasını müəyyən edirik. Pul vəsaitlər haqqında hesabatda isə pul vəsaitləri, deməli, ümumilikdə müəssisənin öz fəaliyyəti ilə əlaqədar əldə etdiyi gəlir və ümumilik fəaliyyəti ilə əlaqədar olan xərclərin ümumi hərəkətini burada görə bilirik. Son olaraq, maliyyə hesabatlarına qeydlər. Bunlar nədir? Maliyyə hesabatları qeydlərdə bu 4 hesabatda verilməyən məlumatları özündə əks etdirir. Misal üçün, ola bilər ki, hər hansı bir auditorun rəyi ola bilər, ola bilər ki, müəssisənin rəhbərinin rəyi hesabatda əlavə olaraq ola bilər və ya ola bilər ki, uçot siyasi sətih haqqında bir sıra məlumatlar da yenə maliyyə hesabatları haqqında qeydə görə bilərik. Maliyyə hesabatları özündə maliyyə hesabatlarının elementlərini təşkil edirlər. Bu elementlər 5 yerə bölünür. Bunlar hansılardır? Aktivlər, öhdəliklər, kapital, gəlir və xərc. Bunlar haqqında qısaca baxaq. Deməli, aktivlər. Deyir ki, aktivlər müəssisənin keçmiş hadisəsi nəticəsində yaranan, bugün müəssisənin nəzarətində, yəni idarəsində olan və gələcəkdə müəssisəyə iqtisadi səmərə gətirməsi gözlənilən bütün resurslarıdır. Burada deməli 3 əsas fikrə diqqət yetirir. Bugün nəzarətdə etməz odur ki, ola bilər ki, müəssisə müəyyən bir aktivi alıb və onun pulunu ödəməyib. Amma o müəssisənin aktivindədir, yəni balansında özünü göstərir. Deməli, bu müəssisənin idarəsindədir və müəssisənin icazəsi olmadan başqa bir müəssisəyə fayda verilməz. O sadəcə müəssisəyə fayda verir. Müəssisə bugün nəzarətində olan hər hansı bir aktiv o keçmiş hadisəsi nəticəsində yaranır. Və son olaraq iqtisadi səmərədir. İqtisadi səmərə nə deməkdir? İqtisadi səmərə özünü iki formada göstərir. Ya birbaşa pul daxil olması, ya da pul mədaxilinin itkisinin qarşısını alınması. Pul mədaxil başa düşülür ki, pul vəsaitinin müəssisənin deməli, aktivlərinə, yəni müəssisənin balansına daxil olması. Bir də deyirik, pul vəsaitin qarşısında alır. Bundan məsələn, biz burada maddi aktivin alınması və bunu aktivdə yerləşdirməsi ilə əlaqədar. Məsələn, biz maddi aktiv alırıq. Bu maddi aktiv bugün müəssisədə ola bilər pul itkisidir, amma gələcəkdə müəssisədə pul itkisinin qarşısını alır. Çünki biz o aktiv fəaliyyətimiz dövründə istifadə edirik və əlavə xərclərin qarşısını alır. Ona görə deyirik ki, aktivlər iqtisadi səmərə iki cür gətirir. Yəni, pul vəsaitinin axını qarşısını alır və pul vəsaitini birbaşa daxil edir. Sonra öhdəliklər. Öhdəliklər deyir ki, müəssisənin keçmiş hadisəsi ilə bağlı yaranır, ödənildiyi zaman resursların azalması ilə nəticələnən hazırki borclardır. Yenə resursların azalması dedikdə, iki formada olur. Ya aktivlərin azalması və ya da birbaşa pul vəsaitinin azalması ilə və ya pul vəsaitinin azalmasının qarşısını alması ilə. Sonra kapital. Kapital öhdəlikdən, deməli, ümumi cəmi aktivlərimizdən, cəmi öhdəliklərimizdən çıxdıqda qalan xalis aktiv də deyirik buna və ya kapital deyirik. Və ya buna deyə bilərik ki, deməli, səhmdarların qalıq payı və ya səhmdarların mənfəəti niyə? Artıq çünki bu səhmdarlar arasında bölüşdürülür dividend olaraq. Sonra gəlir. Deməli, gəlir müasibat uçot dövründə iqtisadi faydanın deyir, elə artımıdır ki, birbaşa mədaxil formada aktivlərin artımı və öhdəliklərin azalması ilə nəticələr. Yəni, gəlir məsələn, ümumi fəaliyyəti nəticəsində əldə etdiyi vəsaitdir. Bu vəsait birbaşa da daxil ola bilər, yəni kassaya daxil və ya banka, aktivlərin artımı, yəni debitor borc formasında və ya öhdəliklərin azalması. Öhdəliklərin azalması dedikdə burada nəyə nəzər
nəzərdə tutulur. Misal üçün, əvvəlcədən biz aldığımız məhsulun dəyərini ödədik. Lakin bir biz bunu dəyərini ödəməmişik. Lakin bir müddətdən sonra biz bunu qısa müddətli dövrdə ödədiyimiz bizə əlavə güzəş verir. Bu güzəşdə bizə sonra gəlir olaraq qayıdır. Ona görə də deyirik ki, öhdəliklərimizin azalması ilə nəticələnir. Sonra xərclər də eyni ilə birbaşa mədaxil formada, aktiv formasında və öhdəlik formasında özünü göstərir. Xərclər də deyir ki, fəaliyyət göstərdiyimiz zaman fəaliyyətimizlə əlaqəli olan çəkilən məsrəflərdir. Və bu məsrəflər deməli pul vəsaiti kimi çıxılır, aktiv kimi, aktivin məsələn kreditor borc kimi, kreditor borc kimi bizim aktivimiz azalır və öhdəliklərimizin yaranması ilə nəticələnir ki, bu ola bilər ki, bizdən mal alınır və bu bizə tez müddətdə ödəldiyi üçün biz güzəş vermişik. Yəni nəticədə nə olur? Bizim öhdəliklərimiz yaranmasına səbəb olur. Bütün maliyyə, demək, müasibat uçotunun elementləri özünü birləşdirir, müasibat uçotu bərabərliyini yaradır. Bu bərabərliyin yaranma məntiqi də ondan ibarətdir ki, hər bir baş verən bir əməliyyat özünü bir hesabın debetində digər hesabın kreditinə göstərir. Ona görə də biz bu bərabərliyi yarada bilirik. Yəni, aktivlər bərabərdir, öhdəlik, üstəgəlik, kapital, üstəgəlik, gəlir, çıxar xərc, çıxar dividend. Burada da altta da göründüyü kimi bu hesaba, bu elementlərin, elementlər hər bir maliyyə hesabatında hansı formada yerləşdiyini göstərir. Məsələn, maliyyə vəziyyəti haqqında hesabatda, yəni balans hesabatda biz görə bilirik. Maliyyə hesabatının elementlərindən aktivi, öhdəliyi və kapitalı görə bilirik. Məsələn, mənfəət və zərər haqqında görürük xərc, gəlir və xərci. Kapital dəyişikliklər haqqında hesabatda görürük kapitalımızı, gəlirimizi, xərcimizi və dividendimizi. Sonra ikili yazılış. İkili yazılış da incə qeyd etdiyim kimi hər hansı bir əməliyyat baş verdikdə biz onu iki hesabda göstəririk. Bir hesaba debeti, bir digər hesab krediti və ya əksinə. Burada da maliyyə müasibat uçotunun elementlərində hansı formada aparılır? Yəni bunun qaydası necədir? Onu göstərmişəm. Göstərmişəm aktiv və xərclər. Aktiv və xərclərdə görürük ki, eyni xüsusiyyətə malikdir. Yəni artım debetdə olur, azalma kreditdə və son qalıq, yəni artımdan azalmanın fərqi isə debetdə özünü göstərir. Sonra kapital, öhdəlik və gəlir də eyni xüsusiyyətə malikdir ki, bunlar da əksinə olur. Kreditdə artım, debetdə azalma və son fərq, yəni son qalıq isə özünü harada göstərir? Kreditdə göstərir. Sonra tənzimləyici mexanizmlər. Deməli, artıq bizə məlumdur ki, bugün dünyada bugün dünyada maliyyə uçotu çox diqqətlə hazırlanır. Çünki onun istifadəçiləri həmin məlumatdan istifadə edə bilməlidir. Və bugün bir çox ölkələrdə də hər bir dövlətin öz qanunvericiliyi var, müəyyən standartlar var ki, həmin maliyyə hesabatlarının hazırlanması zamanı istifadə edilir. Və ilk vaxtlar deməli sadəcə hər bir ölkə müxtəlif standartlardan istifadə edirdilər, müxtəlif qanunlardan. Lakin bu bir müddətdən sonra bir sıra problemlər yaradırdı. Misal üçün müxtəlif ölkələrdə yerləşən müəssisələrin maliyyə vəziyyəti müqayisə edilə bilmirdi. Və sonra 1970-ci illərdə tənzimləyici mexanizm adlı anlayış ortaya çıxdı. Burada məqsəd nədir? Burada o deyir ki, beynəlxalq formada standartlar hazırlaması və bütün dünya həmin standartlardan, nizamnamələrdən istifadə etməsidir. Və bundan sonra maliyyə hesabatlarının beynəlxalq standartları, müasibə uçotunun beynəlxalq standartları və bir sıra nizamnamələr yaradıldı. Və bugün bunu həmin nizamnamələrin, yəni standartların tənzimlənməsi də həmin bu göstərdiyimiz orqanlar tərəfindən həyata keçirilir. Burada gördüyünüz maliyyə hesabatlarının beynəlxalq standartlar fondu müşahidə şurası tərəfindən yaradılır və 22 qəyyumu vardır. Hansı ki bütün hesabatlar bu göstərilən orqanlar müşahidə şurasına hesabat verir. Maliyyə hesabatlarının beynəlxalq standartlar fondu tərəfindən müasibat uçotunun beynəlxalq standartlar şurası yaradılmışdır. Bu şuranın 16 üzvü var və əsas fəaliyyət bu şuradadır. Niyə? Çünki maliyyə hesabatlarının beynəlxalq standartlarını, sonra müasibat uçotunun beynəlxalq standartlarını həyata yaradır və həmin standartların tənzimləyir və ya
bunun həyata keçirilməsi üçün bir sıra texniki işlərin hər birini bu şura tərəfindən həyata keçirir. Sonra maliyyə hesabatlarının beynəlxalq standartlar üzrə şəhərlər komitəsi var ki, hansı ki 14 üzvü olan şəhərlər komitəsi şuraya müəyyən şərhlər verir. Hansı ki ola bilər ki, müəyyən standartlar indiki dövrə, məsələn müəyyən dövrə uyğun gəlmir və ya dəyişdirməsinə və ya yeniliklərə ehtiyac olur ki, bu da Şəhərlər Komitəsi tərəfindən irəli sürülür. Bir də var ki, Maliyyə Hesabatlarının Beynəlxalq Standartların Məsləhət Şurası. Məsləhət Şurasının fəaliyyəti isə ondan ibarətdir ki, o ümumilikdə dünya üzrə forumlar keçirilir və bu forumlarda ümumilikdə Maliyyə Hesabatlarının Beynəlxalq Standartlar Fondunu dünya ölkəsində yayır və onun tətbiqini həyata keçirməyə çalışılır. Və bu tənzimləyici mexanizm tərəfindən bir də həyata keçirilir mühasibat uçuruna dair konsepsiyal və keysiyyət göstəricilər, yəni konsepsiyal tənzimləyicilər adlı bir nizamnamələr yaratmışdır. Bu nizamnamələrin, yəni konsepsiyaların mahiyyəti nədən ibarətdir? Baxaq, deməli bunlar nədir? Konsepsiya və keysiyyət göstərici odur ki, bilirik ki, mühasibat uçotunda deməli, maliyyə hesabatları hazırlanmalıdır və maliyyə hesabatların hazırlanması zamanı əməl olunmalı bir sıra təməl qanunlar, prinsiplər vardır. Yəni, maliyyə hesabatlarının malik olmalı keyfiyyət göstəricilər. Bunlar hansılardır? Məsələn, deyək ki, fəaliyyətə davamlılığı olmalıdır. Yəni, məhz ən azı 12 ay dövründə fəaliyyət göstərməli və bu 12 ay dövrü ərzində hər hansı bir fəaliyyətin dayandırma istəyi və ya halı baş verməməlidir. Bundan sonra mühasibat uçotun hesablama metodu. Deyir ki, mühasibat uçotun hesablama metodu aparmalı. Yəni, bir əməliyyat baş verdiyi anda o əməliyyatın baş verməsi üçün pul axının olması vacib deyil. Yəni, necə? Məsəl üçün, biz aktiv almışıq, amma bunu ödəməmişik, borç vəsaiti hesabına almışıq. Deməli, biz bunu nə vaxt uçota almaq? Həmin anda almalıyıq. Borç vəsaiti hesabına, yəni öhdəlik hesabına qeyd almalıyıq. Yəni, pul vəsaitin axımı burada vacib deyil. Bu, hesablama metodunun mahiyyətidir. Sonra var komersiya məsələlər konsepsiyası. Bu nədir? Deyir ki, idarə etməklə müəssisənin sahiblərinə sahibkarlığı bir-birindən ayrılmalıdır. Yəni müəssisənin sahiblərinin müəssisədə aparıldığı hər bir əməliyyat qeydiyyatı uçotu aparmalıdır. Müəssisənin sahibi ilə müəssisənin əmlakı bir-birindən ayrılmalıdır. Sonra var keyfiyyət göstəricilərinə baxaq. Var ədalətli təqdimat. Deyir ki, maliyyə hesabatı hazırlananda 1 standartlara əməl olmalıdır. 2 hər bir dövlətin qanunvericiliyinə də uyğunlaşmalıdır. Hər bir ölkənin daxil qanunvericiliyinə və üçüncü, hər hansı bir təhrifə, səhvliyə yol verməməsi üçün diqqətli olmalıdır. Sonra ardıcılıq. Ardıcılıq o da uçot siyasətinə aiddir bu. Yəni, hər bir ölkə, hər bir maliyyə hesabatı hazırlandığı zaman ardıcılıq olmalıdır. Məsələn, uçot siyasət tətbiq olunur. Bu, bir uçot siyasət digər dövrlərdə də eyni olmalıdır. Məsələn, tutaq ki, biz deyirik, amortizasiyanın ilkin qalıqla hesablamışıq. Bu, müəyyən dövrlərdə də eyni olmalıdır. Yəni, sonrakı dövrlərdə də eyni olmalıdır. Niyə? Çünki müqayisəli prinsipi də əməl etməli. Müqayisəli prinsipi nədir? Deyir ki, maliyyə hesabatları müqayisə edilə bilməlidir. Həm üfüqi formada, həm şaqılı formada. Üfüqi formada odur ki, bir müəssisə ilə digər müəssisəni şaqılı, bir şaqılı formadır ki, bir müəssisə ilə digər müəssisə. Üfüqi forma odur ki, maliyyə hesabatları öz müəssisənin daxilində müxtəlif dövrlər üzrə, yəni öz müəssisənin maliyyə hesabatları müxtəlif dövrlər üzrə müqayisə aparılmalı, aparıla bilməlidir. Sonra var əhəmiyyətlilik. Əhəmiyyətlilik də deyir ki, hər bir deməli hər bir əməliyyat ayrıca qeyd olunmalıdır. Misal üçün biz deyirik ki, əhəmiyyətli məlumatla qeyd edilməlidir. Hansı əhəmiyyətli məlumat? Tutaq ki, müəssisənin ümumi fəaliyyət dövrü ərzində 10 min dəyərində xərci olmuşdur fəaliyyəti ilə bağlı olaraq. Bundan başqa bir də müəssisənin əlavə 2 min xərc olmuşdur. Gözlənilməyən bir xərcdir. Hansı ki, tutaq ki, cərimə olmuşdur. Bu, məsələn, tutaq ki, müəssisə bunu ümumilikdə 12 min göstərmiş. Deyir ki, əhəmiyyətli prinsipinin uyğunu deyir ki, bunu etmək olmaz. Ayrılıqda hər bir xərclər, hər bir əməliyyat öz hesabına uyğun olaraq qeyd edilməlidir. Çünki istifadəçilər bilməlidir ki, hansı
Əməliyyat məsələn ümumi mənfəəti nə qədərdir? Ümumi əməliyyat xərci nə qədərdir və digər əlavə xərclər nə qədərdir? Sonra var etibarlıq və münasibilik. Etibarlıq və münasibilik hər zaman bir-birinə uyğun olmalıdır. Deyir ki, hər hansı bir məlumat qeyd edildiyi zaman mənbəyə əsaslanmalıdır və bütün məlumatlarda münasibətlik deyir ki, bütün məlumatları əks etməlidir. Amma deyir ki, əgər etibarlı deyilsə, münasib olsa belə o məlumat əks edilməməlidir. Sonra düzgün təqdimə, hər bir deməli, hesabat öz fəaliyyətinə uyğun olaraq düzgün tərtib olmalıdır. Maliyyə, mahiyyətin formadan üstünlüyü əsas deməli, göstəricilərdən biridir. Deyir ki, mahiyyəti formadan üstün olmalıdır. Yəni, necə? Yəni, sənəd faktikiyə əsaslanmalıdır. Faktiki sənədə əsaslanmamalıdır. Yəni, tutaq ki, biz ümumilikdə məsələn 10 min dəyəndə avadanlığı var, amma sənədlərdə 20 mindir. Deyir ki, hansı üstünlük götürməlidir? Əlbəttə ki, faktiki olan, faktiki də necədir? Sənəd də elə əsaslanmalıdır. Sonra var, məsələn, ehtiyatlıq, neytrallıq. Neytrallıq nədir? Neytrallıq deyir ki, maliyyə hesabatında hər bir heç bir şərhə və ya hər hansı bir şəxsi fikrə əsaslanmamalıdır. Tamamilə obyekt olmalıdır. Müqayisəlilik də qeyd etdi və son olaraq anlaşılıq qeyd edək. Deməli, anlaşılıq isə odur ki, maliyyə hesabatı hər bir istifadəçi üçün anlaşılıq olmalıdır. Amma bu demək deyil ki, hər kəs maliyyə hesabatını başa düşə bilər. Maliyyə hesabını istifadə edən şəxslər deyir ki, məlumatlar elə verilməli, elə əks olunmalıdır ki, onun istifadəçiləri bilə onu başa düşə bilsinlər. Sonra, son olaraq gəlirik ilkin uçot sənədlərinə. Deməli, biz bildik ki, maliyyə müəssisədə fəaliyyətin ilk olaraq fəaliyyət ilkin uçot prinsipi əsasında, yəni ikili qeydiyyat əsasında əməliyyatlar qeyd olunmalıdır. Amma bundan əvvəl həmin əməliyyatın həqiqətən faktiki olduğunu əsaslanan sənədlər olmalıdır. Buna ilkin uçot sənədləri deyilir. Yəni ilkin uçot həqiqətən fəaliyyətinin baş verdiyini özündə göstərən mənbədir, əsas mənbədir. İlkin uçot sənədləri burada göstərmişdir. Burada alış və satış zamanı həmin alıcı və satıcıların bir-birini ötürdüyü sənədlərdir. Var kartrovka. Kartrovka nədir? Kartrovka satıcı şirkət tərəfindən alıcıya göndərilən həmin satdığı məhsul haqqında ümumi məlumatları özündə əks etdirir. Burada baxaq, birinci məsələn satan şirkətin adı olur. İkincisi alıcı şirkətin, yəni CT şirkəti yazılır burada. Sonra tarix olur. Sonra hansı məhsulu satır və həmin məhsul hansı qiymətdədir. Və burada son olaraq şərtlər verir. Şərtlər nədir? Yəni həmin məhsulu mən hansı şərtlərdə satıram? Yəni satıcı deyir, mən bu şərtlərdə satıram. Məsələn, əvvəlcə ola bilər ki, ilkin ödəniş bu qədər olsun, sonra ödəniş bu qədər olsun və s. Sonra var satın alma sifarişi. Satın alma sifarişi nədir? Satın alma sifarişi kartrovka əsasən alıcı tərəfindən hazırlayın və satışa göndərin. Yəni, deyir ki, mən həmin məhsuldan bu miqdarda, bu qiymətə almağa razıyam və bu sənəd əsasında satıcı bilir ki, alıcı hansı məhsulu almaq istəyir. Burada görürük, kartrovkadan fərqi olaraq hər birinin qiyməti, nə qədər, hansı miqdarda qiyməti və cəmi məbləği göstərmiş. Son olaraq, rəhbərin imzası. Sonra var satış sifarişi. Satış sifarişi nədir? Satış sifarişi alıcı tərəfindən müəssisənin satıcı tərəfindən müəssisə daxilində özü üçün hazırladığı sənəddir. Məqsəd nədir? Məqsəd məsələn müəyyən dövr ərzində ümumi satış olmuşdur. O satışın hansı məqsədə müəyyən dövr ərzində sifarişləri olmuşdur. Həmin sifarişlər hansı dövrdə olmuşdur? Hansı kim tərəfindən olmuşdur? Nə qədər olmuşdur və ümumi qiyməti nə qədər? Bütün təsnifatı özündə göstərir. Yəni bunun əsas məqsədi satıcının özünün istəyinə uyğun olaraq müəssisə daxilində hazırladığı sənəddir. Sonra var əmtəən qəbul edilməsi və göndərilməsi sənədləri. Bu qəbul edilməsi alıcı tərəfindən, göndərilməsi isə satıcı tərəfindən hazırlanan sənədlərdir. Hesab faktura. İndiyə qədər qeyd etdiyim bütün sənədlərin, yəni qeyd etdiyim sənədlərin heç biri alış faktını təsdiqləmir. Çünki bunlar o müəssisə ilə sadəcə alıcı ilə satıcı arasındakı qarşılıqlı rəsmiləşdirilmiş sənəddir. Amma dövlət, məsələn, həmin müəssisələrdən alış faktını təsdiqləmək üçün sadəcə hesab fakturanı
istəyir. Hesab fakturan özü, demək ciddi hesabat blankı olub, Maliyyə Nazir tərəfindən hazırlanıb və nömrəsi seriyası olan sənəddir. Burada gördüyümüz kimi, bu bütün alış və satış vaxtını təsdiqləyir. Burada gördüyümüz kimi, nə qədər kompüter alınıb, hansı qiymət alınıb, ümumi məbləğ nə qədərdir, satıcı şirkət kimdir, alıcı şirkət kimdir və ümumi məbləğ burada hərflərlə göstərmişdir. Qeyd edim ki, bu satıcı tərəfindən hazırlanıb alıcıya göndərilir. Ödəniş tapşırığı. Hesab fakturaya alıcı baxır və əgər nə vaxtsa ödəyir, ödənmək üçün ödənişdən, çəkdən birlikdə ödəniş tapşırığını banka göndərir və bank da həmin ödəniş tapşırığına uyğun olaraq alıcıya, satıcıya həmin alıcı tərəfindən təsdiq olunan məbləği göndərir. Burada da gördüyümüz kimi, burada həm çəkin nömrəsi olur, həm tapşırığın, hansı tapşırıqda, hansı ki o birinci qeyd etdiyi ödəniş tapşırığı, tarixin nömrəsi olur, hətta hesab fakturan nömrəsi olur və rəqəmlə və son olaraq hərflə həmin məbləğ qeyd olunur və cəmi məbləğ göstərilir. Sonra qəbz. Qəbz nədir? Qəbz artıq alıcı, satıcı pulu aldıqdan sonra həmin məbləği çəki aldıqdan sonra onu təsdiq etmək üçün məbləği təsdiq, həqiqətən ödədiyini təsdiq etmək üçün alıcıya qəbz göndərir. Və hesabat. Hesabat da ümumilikdə alıcı ilə satıcı arasında bütün qarşılıqlı alış-satış fəaliyyətini təsdiqləmək, yəni faktını qeyd etmək üçün hazırlanır və alıcı-satıcı şirkətlərinə hazırlanır, alıcıya da göndərir. Burada gördüyümüz kimi, ümumilikdə nə qədər məhsul alınıb və nə qədər hissəsi ödənilib və son olaraq nə qədər alıcı şirkəti, nə qədər borcu var. Var sonra debet notası və kredit notası. Kredit ola bilər ki, hesab fakturada hər hansı bir səhv olmuşdur və ya ola bilər ki, mallardan hər hansı bir xarab olmuşdur. Əgər bu xarab olmanı hesab fakturanı düzəliş etmək istəyirsə, satıcı, onda kredit notası yazır və ödəniş tapşırığına düzəliş edir. Yox, əgər bu alıcı şirkət tərəfindən düzəliş edirsə, onda debet notası yazılır və hesab fakturanı düzəliş edilir. Son olaraq, bütün bu qeyd etdiyim fəaliyyəti Veysel kompüter satıcısı və Aydın alıcı arasında göstərilir. Gördüyümüz kimi, Veysel kompüter satıcısıdır və deyir ki, əgər Aydın kompüter almaq istəyirsə, kartrofka hazırlayır. Hazırlayır və Aydına göndər. Aydın kartrofka əsasında şərtlərlə razı olur və onun əsasında göndərir, satın alma sifariş göndərir, yəni hansı məhsul istəyir. Satın alma sifarişindən razı olduqdan sonra həmin Veysel tərəfinə kompüter göndərilir və kompüter göndərdikdən sonra əmtən qəbul edilməsi sənədi Aydın tərəfindən hazırlanır, əmtən göndərilməsi sənədi isə Veysel tərəfindən hazırlanır. Bundan sonra Aydın isə bundan sonra kompüterlə birlikdə Veysel hesab fakturanı göndərir. Yəni, qeyd edir ki, artıq həmin bu qədər borcun var, bu qədər sən pul vəsaiti ödəməlisən Aydına göstərir. Nə ilə? Hesab faktura ilə. Yəni, alışımızı təsdiq edirik. Hesab faktura əsasən də, deməli, hesab fakturaya əsasən də, deməli, pulu Aydın göndərir kimə? Veysələ göndərir nə əsasında? Ödəniş tapşırığı əsasında. Və ödəniş tapşırığı əsasında pul gəldikdən sonra çəkin, deməli, qəbzini göndərir Aydına. Bütün bu prosedurlar Aydın və Veysəl arasında gördük. Diqqətiniz üçün təşəkkür edirəm. Bu qədər.